Salam əziz mühəndislər. Bugün sizə təqdim edəcəyim kiçik servis təmiri haqqında. Deməli, burada bir problem var idi. Problem bunun kəsmə prosesidir. İndi videosunu çəkmişik, təqdim edəcəm. Əvvəl Kitaydan gələndə bu Kitaylılar bu stanoku çox səhv yırmışlar və tərs yırmışlar. Bu kəsmə zamanı məcburi tələmə olduğu üçün burada zamokdan ayrıldı. Biz qanuni olaraq təzyiq klapanları qoyduq və klapanları təzyiqini idarə etmək üçün orada manometr idarəçisi qoyduq. Hansı ki, artıq bunu ilə, yəni bu cihazla biz bunun gedişatını sağa və sola, sağa, ancaq sola yox, yəni sağ tərəfə getməsini yumuşaq getmə təmin etdik. Yəni burada fuzun rolu oynamalıdır. Pneumatiki də adətən fuzun rolunda oynatmaq olur. Və nəticə olaraq tam qanuni kəsmə aldıq. Həqiqət, düz kəsmə aldıq. Və bu günləri bu stanok artıq 10 ildən çox fəaliyyət göstərir. İndiyə qədər laqonlarla kəsiblər. Biz bunu təmir etdik, təhvil verdik. Təşəkkür edirik. Sağ olun.